Salam hörmətli izləyicilərimiz, bugün sizə Xırdalanda tam mərkəzdə köhnə bazarla üzbəüz 16 mərtəbəli binanın 4-cü mərtəbəsində 57 kvadrat metr sahəsi olan iki otağa düzəlmə mənzil çəkib təqdim edirəm. Mənzilimiz əşyasız şəkildə satılır. Bura mənzilimizin mətbəxidir, iki otağa düzəlmə mənzildir. Həm qonaq otağı, həm mətbəx bir yerdədir. Gördüyünüz kimi ara açılıb, mətbəxdən zal bir yerdədir. Buradan da balkona çıxışı var. Birbaşa baxır Prospekt yoluna. Baxışı köhnə bazaradır. Məktəbə, bağçaya yaxındır. 2 nömrəli məktəb yerləşir yaxınlığında. Çox yaxşı bir yerdə yerləşir. Bura koridor hissəsidir. Giriş qapısı. Və burada sanitar qovşağıdır. Gördüyünüz kimi böyük sanitar qovşağı var. Hazır yaşayışlı evdir. Şəxsi istifadə üçün təmir olunub. Hal-hazırda da mənzildə yaşayış var. Burada isə yerləşir qonaq otağı, belə bir, üzr istəyirəm, yataq otağı. Yataq otağı da genişdir, kifayət qədər. Qiymət 60 min manatdır. Buradan da balkona çıxış var, kombisi quraşdırılıb balkonda. Qaz su işıq davamidir, sənət kopçadır. Qiymət qeyd elədim, əlavə nə sualınız olsa. Sən şurub ətraflı məlumat alıb, gəlib mənzilə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.